Balakanda bina ev satışa çıxardır. İkinci mərtəbədə. Evə daxil olurub. Gördüyünüz kimi yekə bir qonaq otağı vardır. Yataq otağı. İkinci yataq otağı. İkinci yataq otağı. Üçüncü yataq otağı. Hamamı ayaq yolusu təmirlidir. Belə bir kladovkası vardır. Açıq letin balkonu. Ya remontdur. Kom sistemi yerləşdirilmişdir. Geniş kutlası vardır. Kup çalıdır. Heydər Ali parkına yaxın bir məsafədə yerləşir. İkinci mərtəbədir. Qiyməti 55 min manatdır. Cüzi endirim alacaq. Mənzilin həyətdə eni 5 metrə, uzunluğu 25 metrə. Gördüyünüz torpaq həmən bina evinə məxsusdur, mənzilə məxsusdur. Sadəcə kol kös basıb təmizlənməyibdir. Turbaya kimi, yəni orada yekə turbaya kimi uzanır. Qonşular hamısı, yəni görürsünüz, naves tikan. Bax, məsələn, toyuq cücə saxlayanlar var. Sadəcə bir otaq tikib içində yəni kirayə verənlər də vardır. Yenə təkrar edirəm, tam qupçalıdır. Qiyməti 55 min manat. Endirim olacaq, yəni cüzi endirim olacaq.